Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Azərbaycan Qarabağda diversiya və silahlı təxribat törətməyə cəhd göstərərkən yaxalanmış Ermənistan vətəndaşlarından 5 nəfəri İrəvana təhvil verib. Yeni Sabah.az xəbər verir ki, Ermənistan mediasında bildirilir ki, Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı General-Leytenant Rüstəm Muradovun müşahidi ilə həmin şəxslər az öncə İrəvana çatıb. Ermənilərin olduğu təyyarə İrəvandakı Erebuni havalimanında yerə inib. 5 erməninin 4 nəfəri gömrü, biri isə Alaverdi sakinidir. Onlar Ermənistan Müdafiə Nazirliyi tərəfindən ordu sıralarına çağrılaraq Qarabağa göndərilmişdilər. Ermənistana təhvil verilmiş ermənilər bunlardır. Artur Aloyan, Arayek Qalçıyan, Hovanis İsrailyan, Karim Manukyan, Erik Haçatryan. 30 ildir ki Azərbaycan torpağı Qarabağı işğal altında tutdunuz. O torpaqlar Azərbaycanlı qardaşlarımızındır. Azərbaycanın özü qərar verib torpağı geri aldı və biz də əlimizdən gələn dəstəyi verdik. Axar Nöqtas xəbər verir ki, bu fikirləri Prezident Rəcəb Tayyip Erdoğan Ankara'da keçirilən Türkiyə Milli Kosmos Proqramının təqdimat mərasimindəki çıxışında deyib. Türkiyənin kosmos və peyk texnologiyalarında böyük uğurlar qazandığını diqqətə çatdıran dövlət başçısı söyləyib ki, qardaş ölkələrin milli istehsalı olan İHA pilotsuz uçuş aparatları və SİHA'lar ilə pilotsuz silahlı uçuş aparatları cəbhədə oyunlar pozan tərəf olmağı bacardıq. Karantin rejiminin yumuşalması, il dəyişməsi, manat üzərində negatif təsirlərin təzricən aradan qalxması kimi amillər avtomobil bazarına müsbət təsirlərini göstərib. Yeni Sabah.az xəbər verir ki, bunu əmlak məsələləri üzrə ekspert Ramil Osmanlı deyib. Ramil Osmanlı bildirib ki, alıcılıq qabiliyyətinin, müraciətlərin və buna nəzərən bazarda aktivliyin artımı müşahidə olunmaqdadır. Eyni zamanda mövsüm olaraq avtomobil bazarı üçün aktiv bir dövr başlayır. Təbii ki, bu mövsümün həm idxala, həm də alıcılıq qabiliyyətinə müsbət təsirləri müşahidə olunur. Yəni, bu tendensiya hər il davam edir. Bundan əlavə pandemiya dövründə ictimai nəqliyyatın fəaliyyətinin məhdudlaşdırılması Azərbaycanda avtomobilə olan marağı da qismən artırıb. Bütün bu məsələlər avtomobil bazarında müsbət dinamikanın yaranmasına gətirib çıxarır. Hazırda qiymətlər barədə bir söz demək çətindir, ancaq aktivliyi artdığı halda qiymətlərə də müəyyən təsir göstərəcək. Türkiyə Prezident Administrasiyasının sözcüsü İbrahim Qalınla Fransa Prezidentinin xarici siyasət üzrə müşaviri Emmanuel Bon arasında telefon danışığı olub. Axar.az xəbər verir ki, rəsmilər iki tərəfli əlaqələr, Türkiyə və Avropa Birliyi arasında münasibətlər, Şərqi Aralıq Dənizi, Qarabağ, Suriyada və Liviya münaqişələri ilə bağlı müzakirə aparıblar. Space TV-nin sədri tanınmış rejissor Vagif Mustafayevin vəzifədən azad edilməsindən sonra bu kanala kimi rəhbərliyə edəcəyi müzakirə mövzusudur. Hazırda bir çox şəxsin Space TV-yə bir vaxtlar rəhbərliyə etmiş Etibar Babayev, ATV-nin keçmiş sədri Vüqar Qaradağlı, o cümlədən tanınmış aparacı Turan İbrahimov və hətta Vada Koronovin namizədliyinin mümkünlüyü haqqında iddialar səsləndirilir. Space TV-nin təsisçisi Sevil Xanım Əliyeva mediaya açıqlamasında artıq kanalın rəhbərinin müəyyənləşdiyini və yaxın günlərdə onun ictimaiyyətə təqdim ediləcəyi bildirilib. Kult.az-a verilən məlumata görə Sevil Əliyevanın seçimi tanınmış jurnalist, uzun illərdir Space TV-də çalışan böyük sənətkarımız Rəşid Behbudovun kürəkəni Kamil Şahverdiyevdən yanadır. Hazırda da kanala müvəqqəti rəhbərliyi Şahverdiyev edir. Space TV-dən bildirilib ki, Sevil Əliyevanın yaxın günlərdə Azərbaycana gələcəyi gözlənilir və o zaman da kanal rəhbəri özü təyin edəcək. Xatırladaq ki, Prezident İlham Əliyevin bacısı Sevil Əliyeva Londonda yaşayır. Artıq Ermənistandan Azərbaycanın Qarabağ bölgəsinə hərbçilər göndərilməyəcək. Orduya çağrılanlar ölkədən kənarda deyil, yalnız Ermənistanda yerləşən hərbi hissələrdə xidmət edəcəklər. Yeni Sabah.az xəbər verir ki, mövcud vəziyyəti şərh edən politoloq Əziz Əlibəyli maraqlı detalları açıqlayıb. Politoloqun sözlərinə görə son günlər Xocavənd rayonunun kəndlərinin qaytarılması prosesində addımlar atılır. Eləcə də Xocalı ilə bağlı müəyyən məsələlər mövcuddur. Xocavənd və Xocalının qaytarılması tam bir il çəkəcək. Bunlar hamısı baş verəcək. Əziz Əlibəyli deyir ki, 10 noyabr razılaşmasında erməni həbçilərinin həmin ərazilərdən çıxması nəzərdə tutulur. Bundan sonra Qarabağ ərazisində qalanlar həbçi deyil, terrorçu hesab olunacaq və onlar məcbur çıxarılmalıdır. Bu prosesə Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyətə başlamasının nəticəsi kimi də baxmaq olar.
Çünki Türkiyənin nəzarəti altında orada ermənilərin silahlı qruplaşma saxlamaları mümkün deyil. Politolog qeyd edib ki, Rusiyanın orada mobilləşdirdiyi yeganə məsələ Xankəndi ilə bağlıdır. Bu proses də Azərbaycanın istəyi ilə baş verib. Yəni, orada ermənilərin Azərbaycan vətəndaşı kimi yaşamasına icazə verilir. Ona görə də separatçıların rəhbəri Aray Kartunyanın və digərlərinin verdiyi açıqlamalar boş və mənasızdır. Bu açıqlamaların hamısı Ermənistanda daxili auditoriyanı sakitləşdirməyə xidmət edir və başqa heç nəyə yaramır. Ermənistanın baş prokuroru Artur Davutyanın Xankəndinə qanunsuz səfəri, baş separatçı Aray Kartunyanla görüşü narahatlıq və haqlı cavab tələbi yaradır. Rəsmi Bakının etirazlarına rəğmən İrəvandan Qarabağa səfərlər davam edir. Sülh məramlar Laçın dəhlizindən Bakının icazəsi olmadan istədiklərini buraxırlar. Bu məsələyə yenidən aydınlıq gətirilməsi vacibdir. Hərçənd Davutyanın Xankəndinə gəlişi və Arayklə görüşündə diqqət çəkən bir detal var. Fotonun yoxluğu. Erməni kütləvi informasiya vasitələri bu səfərlə bağlı xəbərləri iki görüntü ilə yayır. Davutyanın tək fotosu və müharibədən öncə aid olan görüş fotosu. Bu, bəzi şübhəli məqamları önə çıxarır. Davutyanın Xankəndinə səfəri erməni ictimai rəyi üçün təqlibat xarakteri daşıyır. Separatçı rejim mövcuddur. O zaman niyə görüşdən heç bir foto yoxdur? Davutyan Xankəndində Arayk ilə görüşürsə, mütləq bunu fotokameralarla əbədiləşdirərdilər. Görüş olmayıbmı, erməni baş prokuror Xankəndində olubmu, foto niyə çəkilməyib? Bugün Arayk İravanda Nikol Paşinyanın qəbulunda olub və infrastruktur məsələlərini müzakirə edib. Bəs Davutyanla Xankəndində görüş nə vaxt baş verib? Bu suallar fonunda iki ehtimal önə çıxır. Birinci, Davutyanın Xankəndinə gəlişinə şərait yaradan Ruslar rəsmi Bakının etirazına zəmin yaratmamaq üçün fotofaktın olmamasını istəyiblər. Cavab tələb olunduqda belə bir görüşün erməni təxribatı olduğunu deyə bilərlər. İkinci, erməni baş prokurorun Xankəndinə səfərinə icazə verilməyib. Görüş telefon vasitəsilə keçirilib və görüşün olduğu haqda informasiya istehsal edilib. Bakının Ermənistandakı daxili siyasi mübarizə fonunda Paşinyan hakimiyyətinin belə bir təxribata səssiz qalmasının perspektivinə hesablanmış səbəbləri var. İki məqam ikinci ehtimalı gücləndirir. Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin fəaliyyətə başlaması, ardınca fransalı jurnalistlərin Bakının icazəsi olmadan bölgəyə buraxılmaması. Görüşlə bağlı fotonun olmaması kiçik, amma vacib detaldır. Ermənistanın Niderlanddakı səfri Tigran Balayanın bugünlərdə həmin ölkədə nəşr olunan Vikblant Elsevier nəşrinə müsahibəsində müxalifət lideri Aleksey Navalnin zəhərlənməsinə görə Qərbin Moskvaya qarşı sanksiyalar tətbiq etməsinə müsbət yanaşması Rusiya hərbi ekspertlərini hiddətləndirib. Konkret nöqtəz xəbər verir ki, Komsomolskaya Pravda qəzetinin hərbi icmalçısı istifadə olan polkovnik Viktor Baranets, Ermənistan dairələrində anti-Rusiya bəyanatlarının bu ölkəni indiki mürəkkəb situasiyada Rusiyanın dəstəyindən məhrum edə biləcəyini deyib. Hələ biz onların əvəzinə Qarabağda da döyüşməli idik deyə ekspert ironiya ilə bildirib. Polkovnik Baranets əlavə edib ki, Tigran Balayanın çıxışına bənzər çıxışlar Ermənistanın Rusiyanın müttəfiqi kimi etibarsız olduğunu göstərir. Ona görə də Moskva müvafiq nəticə çıxarmalıdır və müttəfiqlik öhdəliklərindən imtina imkanlarını nəzərdən keçirməlidir. Ermənistandan qoşullarını çıxarmaq və oradakı bazı saxlamaqdan imtina etmək də daxil olmaqla. Ermənistan üçün bunun hansı nəticələri olacaq, qoy bunu Yerevanda düşünsünlər deyə Baranets bildirib. Qorxuram ki, bazanın oradan çıxarılmasını indən planlaşdırmaq lazımdır. Hər ehtimala qarşı, qoy məni müvafiq orqanlar təmbih etsinlər, amma dediklərim çox ciddi siqnaldır, düşünmək lazımdır deyə Rusiyalı polkovnik əlavə edib.